Salam uşaqlar, hər vaxtınız xeyir. Trigonometrik funksiyaların ən böyük və ən kiçik qiymətlərinin tapılması qaydasına baxaq. Gələk bir nömrəli suala. Funksiyanın ən kiçik qiymətini tapmaq lazımdır. Biz bilirik ki, kosinus x funksiyası limitli bir funksiyadır. Minimum qiyməti təbii ki, -1-dir. Maksimum qiyməti isə müsbət 1-dir. Onda mən yazaram ki, 2 üstə gəlinsin, 3 vurulsun -1. Bu eləyər -1. Digər tərəfdən 2 üstə gəlinsin, 3 vurulsun müsbət 1, bu da 5 eləyər. Bizdən ən kiçik qiymətini istəyir, -1 eləyəcək cavab. Digər tərəfdən funksiyasının ən böyük qiymətini tapın deyir. Ən böyük qiymət deyəndə fikirləşməyin ki, bunun yerinə 1 qoyum ödənilsin. Xeyr, həm 1 qoymaq lazımdır uşaqlar, həm də -1. Məsələn, 3 çıxılsın, 2 vurulsun 1, 1 eləyər. Amma fikir ver, 3 çıxılsın, 2 vurulsun -1, 5 eləyər. Hanı 1 qoyanda almadın ki, -1 qoyanda aldın 5-i. Aydın oldu mu? Yenə gətirib 3 nömrəli sualda 1 ilə -1 qoyacağım. 3 vurulsun 1, çıxılsın 1, 2 eləyər. 3 vurulsun -1, çıxılsın 1 isə -4 eləyəcək. Ən kiçik qiymətini soruşur, cavab -4. Yenə -1 ilə 1 qoyaram. 5 vurulsun -1, çıxılsın 1. Neçə eləyir uşaqlar? -6 eləyir. Bir dəfə də 5 vurulsun 1, çıxılsın 1 eləyər. Bu da eləyəcək 4. A variantı. Nə oldu? Burada neçə dənə eyni sual var? Gəlirəm 5-ciyə. 2 vurulsun 2 vurulsun 1, çıxılsın 2-də 1. Bu eləyər 1,5. Bir dəfə də 2 vurulsun -1, çıxılsın 2-də 1. Bu da eləyəcək -2,5. Ən böyük qiyməti 1,5. Yenə 3 vurulsun 1 üstə gəl 2-də 1. 3,5 eləyər. Bir dəfə də 3 vurulsun -1 üstə gəlinsin 2-də 1. Bu da -2,5 eləyir də, düzdürmü? Cavab A variantı. İndi gəlin mən sizin üçün 7 nömrəli sualı izah edeyim. 7 nömrəli sual nə deyilir? Deyilir ki, gənclər, deyilir ki, 7 nömrəli sual deyilir ki, y bərabərdir sinus x funksiyası, sinus x yox, sinus 30 dərəcə, kosinus x üstə gəlinsin sinus x. Bu ifadəsinin ən böyük və ən kiçik qiymətini tapmaq tələb olunur bizdən. Səsimdəki passivliyə görə üzrlü sayın. Mən qızdırmalı halda bu videonu qoyuram bura. Sinus 30 dərəcə deyəcəksiniz nə məcburdur? Şagirdlərim üçün məcburdur. Çünki dərsimdən geri qalmasınlar deyə. Sinus 30 dərəcə 2-də 1-dir. Ona görə gətirib yerinə 2-də 1 qoyacağam. Kosinus x üstə gəlinsin sinus x funksiyasının ən kiçik və ən böyük qiymətini necə tapırdıq? Qayda var idi ki, a sinus kx üstə gəlinsin b kosinus kx funksiyasının ən böyük və ən kiçik qiyməti kökün altında a-nın kvadratı üstə gəl b-nin kvadratı idi. O da bərabərdir. Yazacağım. Yaza bilsəm əgər. 2-də 1 kökün altında plus minus. Uşaqlar, 1-in kvadratı üstə gəlinsin 1-in kvadratı kökdəki eləyər. Deməli, bir dəfə 2-də 1 üzərindən kökdəki yazaram. Bir dəfə 2-də 1 üzərindən mənfi kökdəki yazaram. Bu ədədin üstündə mənfi də həmin ədədin 2-də 1-in tərsi olar. 2-də 1 üzərindən kökdəki yazaram. Aydındır mı? Sənə deyir ən kiçik qiymətini tap. Təbii ki, kökdəkilər eynidirsə, ədədlərdən hansı kiçikdirsə o kiçik olacaq. Cavab 2-də 1 üzərindən kökdəki. B variantı. Deməli, uşaqlar, baxırıq 8 nömrəli suala. 8 nömrəli sual mənim dediyim bax bu qaydanın tətbiqidir. 2 kosinus x üstə gəlinsin 2 sinus x funksiyasının ən böyük və ən kiçik qiyməti 2-nin kvadratı üstə gəlinsin 2-nin kvadratı yazırıq. Mən buna Pifagor ədədləri deyirəm. Kökdə 8 eləyər. Kökdə 8 ilə 4 vurulsun 2 kimi yazsam, plus minus 2 kökdəki bizdən mənfi qiyməti istəyir. 9 nömrəli sual çox qəşəng bir sualdır. Deməli, fx bərabərdir sinus kvadratı x çıxılsın sinus x üstə gəlinsin 7,25. Neyinirik qiymətlər çoxluğunu tap deyəndə? Mən bunu tam kvadrat tənliyə gətirirəm. Sinus kvadratı x çıxılsın sinus x. Üzərinə gəlinsin 0,25. Üstə gəlinsin bir dənə 7 yazıram. Bax, bunu parçaladım. Və görürəm ki, parçaladığım bu hissə müxtəsər vurma düsturudur. Nəyin müəllimə düsturudur? Sinus x çıxılsın 0,5-in mötərizədə kvadratının açılışıdır. Üstə gəl 7. Uşaqlar, burada bir dənə vacib bir məqam var. Mən həmişə sizə deyirəm ki, 1 -1 qoy, bayaqdan da ondan danışıram. Amma burada kvadrat da var. Deməli, sən sinus x-in yerinə bir dəfə 1 qoyacaqsan. Bir dəfə də -1 qoyacaqsan. Gəl qoyaq. Bir dəfə -1 qoysam, -1 çıxılsın 0,5-in kvadratı üstə gəl 7. Bu da eləyər, neçə eləyir ay balam? -1,5, 9,25 eləyər. Bir dəfə 1-dən 0,5 çıxaram. 0,5 kvadratı
eləyəcək 0,25. Üstünə 7 gəlsəm 7,25. Bir də uşaqlar, bu kvadratik ifadə yazıq. Axı minimum 0 qiymətini alır bax bu ifadə. Bəlkə ən kiçik qiyməti elə burada alacaq və yaxud ən böyüyünü alacaq. Minimum, daha doğrusu ən böyük yox, ən kiçiyi. Çünki kvadratdan danışıram. 0 qoyaram yerinə. Bir dəfə də 0 üstə gəl 7 yazıb 7 yazaram. İndi bunların arasından ən kiçiyi ilə ən böyüyünü seçirəm. Ən kiçiyi 7-dir uşaqlar. Ən böyüyü də ki 9,25-dir. Deməli bunların ikisini götürəndə hansı variant eləyəcək? 7 ilə 9,25 C variantı. Düzdürmü? Xahiş edirəm 10 nömrəlini özünüz yazın, 11 nömrəlini yenə siz yazın. 5-in kvadratı üstə gəlinsin. 5 kökdə 3-ün kvadratı, bu 10 eləyir deyəsən. Burada da mötərizəni açarsınız, vurub kosinus kvadratıdır. -4, -2, -6 dənə kosinus x-dır. Üstə gəlinsin. -2-ni -4-ə vursam müsbət 8 eləyər. 9 olması üçün bir dənə 1 əlavə eləyib, bir dənə -1 yaza bilərsiniz. Aydındır da yəqin ki, nə demək istədiyim. Belə yazacaqsınız, bax bunu ürəyimdə qalmasın, bunu da deyim. Kosinus kvadratı x minus 6 dənə kosinus x məndə 8-dir. Üstə gəl 9 yazaram, amma -1 yazaram. Niyə görə? Çünki tam kvadrat tənlik onda bu olacaq. Bu eləyəcək kosinus x minus 3-ün kvadratı çıxılsın 1. Yenə 1 qoyacaqsan, -1 qoyacaqsan, bir dənə də kvadratın yerinə 0 qoyacaqsan. Ümid edirəm ki, aydındır. Gəlirəm və yaxud 12 nömrəli suala, bu sadə sualdır. Bu kvadrat olduğuna görə yerinə bir dəfə 0 ilə 1 qoyacaqsan. Yəni 3 minus 2 vurulsun 0, bu 3 eləyər. Bir dəfə də 3 minus 2 vurulsun 1, bu da eləyir neçə uşaqlar? 1. 3 ilə 1-in cəmini istəyir bizdən. Cavab eləyəcək 4. Cavab elədi 4. Deməli, gələn növbətisinə hansıdır növbətisi? 13. 13 nömrəli sualda birinə fikir versəz kosinus kvadratı x-dır, birinə fikir versəz kosinus 2x-dır. Ay müəllimə, mən gətirim birinin yerinə -1, müsbət 1 qoyum, birinin yerinə cüt dərəcə olduğuna görə 0,1 qoyum, olmaz. Çünki arqumentlər fərqlidir. Bu x-dır, bu 2x-dır, eyni olmalıdır. Mən kosinus 2x-ı kosinus kvadratı ilə açılışını yazıram. 2 dənə kosinus kvadratı x müəllimə -1. Bax, bunun açılışını bunu yazdım. Qarşıdakı mənfiyə görə plus oldu. Üstə gəl 4. 3 dənə kosinus kvadratından 2 dənəsini çıxsam, bir dənə kosinus kvadratı x üstə gəl 5. İndi yaza bilərsən ki, kvadratın minimum, maksimum qiyməti 0,1-dir. 1 üstə gəl 5, 6, 0 üstə gəl 5, 5. Nə deyir bizə? Ən kiçik qiymətini tapmaq lazımdır. Bir cavab eləyəcək 5. Və yaxud 14, 14 özünüz yazarsınız. 15-in maraqlı tərəfi nədir? 2 dənə sinus alfa vurulsun kosinus alfa, vurulsun tangens alfa, üstə gəlinsin 1. Ala biləcəyi tam qiymətlərin cəmindən danışır. Mən neyirəm? 2 dənə sinus alfa ilə işim yoxdur. Kosinus alfa ilə də işim yoxdur. Tangensi sinus böl kosinus yazıram. Üstə gəlinsin 1 yazaram. Bərabərdir. Kosinuslar ixtisar gedir. Okey uşaqlar. Amma bir şərt daxilindəki kosinus 1 yazmışam. 0 ola bilməz. Okey, onda qaldı 2 dənə sinus kvadratı alfa, x fərqi yoxdur, üstə gəl 1. Kvadratın minimum qiyməti 0, maksimum qiyməti 1-dir. Yəni 2 vur 0, üstə gəlinsin 1. Burada bir dənə nüans var, diqqətlə olun. Bu eləyər 1. Bir dəfə də yazaram 2 vurulsun 1 üstə gəlinsin 1. Bu da eləyər 3. Sinusa 1 verəndə, mənim kosinusum 0 olur. Hardan olur müəllimə? Əsas eynilikdən sinus kvadratı x üstə gəl kosinus kvadratı x uşaqlar. Bərabərdir 1 tənliyindən bu sinus yazdığa 1 də versəm, -1 də versəm, kosinus 0 alır. Və yaxud tərsi də doğrudur. Kosinusa 1 də verib, -1 də versəm, sinus 0 olur. Axı, burada kosinus yazmışıq, 0 ola bilməz. Deməli, bu 3 almayacaq bu ifadə. 1-i alacaq, 1-i belə kvadrat mötərizə yazacağam. Amma 3 almayacaq. 3-ü isə avalli mötərizə yazacağam. Niyə? Çünki 1 verəndə kosinus 0 olacaq. Məxrac 0 ola bilməz. Səndən nə deyir 15 nömrəli sualda? Tam qiymətlərin cəmini istəyir. Tam qiymətlər yalnız 1 və 2-dir. Cəmi də eləyəcək 3. Всё. 16 nömrəli sualı özünüz analiz eləyərsiniz. 17 nömrəli suala buna baxın. 7 alfalar eyni olduğuna görə yenə plus minus ən böyük və ən kiçik qiymət kökdə 5-in kvadratı, üstə gəl 2-nin kvadratı eləyəcək. Üstə gəlinsin 5. O da bərabərdir. Kökdə 5-in kvadratı 5 eləyər, 2-nin kvadratı 4, bundan 3 çıxar. Bir dəfə müsbət 3, bir dəfə -3. Üstə gəl 5, üstə gəl 5. Ən böyük qiyməti 8 imiş, ən kiçik qiyməti 2. 8-i 2-yə vur deyir, tap 16-nı.
Aydındır yəqin ki. 18 nömrəli sualda nə deyilir? 18 nömrəli sualda fikir versəz fərqli funksiyalardan danışır. Yəni hər ikisi sinus alfa funksiyası deyil. Ona görə mən addelinə hər birinə ən böyük və ən kiçik qiymətlərini qoya bilərəm. Biz bilirik ki, dərəcə təkdirsə, bunun ən kiçik qiyməti -1-dir, ən böyüyü müsbət 1-dir. Dərəcə cütdürsə 0 ilə 1 yazacağıq uşaqlar. Bir dəfə yazacağım 3 vurulsun -1, üstə gəlinsin 4 vurulsun 0, üstə gəlinsin 5. Bu da deyəcək -3 üstə gəl 5, 2. Digər tərəfdən 3 vurulsun 1 üstə gəl 4 vurulsun 1 üstə gəlinsin 5. Bu da neçə edir balam? 12 edir deyəsən. 12 edir. Sənə deyir ki, bunların hasilini tap. 2 vurulsun 12, cavab eləyəcək 24. 19 nömrəli sual buraxılış sualıdır. Deyir 10 dənə kosinus kvadratı alfa üstə gəl 2 dənə sinus kvadratı alfa. Eyni funksiyadan söhbət getdiyinə görə gətirib yerinə ayrı-ayrılıqda 0-1 qoya bilməzsən. Bu kosinusu sinusla əvəz elə və yaxud sinusu da kosinusla əvəz eləyə bilərsən. Yerinə qoyaram 1 minus sinus kvadratı alfa. Üstə gəlinsin 2 dənə sinus kvadratı alfa. O da bərabərdir. Onu 1-ə vuraram 10. Onu sinus kvadratı alfaya vuraram 10 dənə sinus kvadratı alfa. Üstə gəl 2 dənə sinus kvadratı alfa. Bu da eləyəcək 10 çıxılsın 8 dənə sinus kvadratı alfa. Yəni, indi deyə bilərsən ki, 0-dan 1-dir. Bir dəfə yazaram 10 çıx 8 vur 0. Neçə eləyir uşaqlar? 10 eləyəcək. Bir dəfə də 10 çıx 8 vurulsun 1. Bu da 2 eləyəcək. Mənim qiymətlər çoxluğum 2 və 10 parça. Nə deyir ümumiyyətlə 19 idi bu. Ən böyük qiymətini tapmaq lazımdır. Ən böyük qiyməti 10 eləyəcək təbii ki. Və yaxud 21 nömrəli suala baxın. 21 nömrəli sualda da qorxulası bir şey yoxdur. Bu ifadəyə fikir versəz, yenə bayaqki qaydadır. Yazacağım 15 plus minus kökün altında 3-ün kvadratı üstə gəl 4-ün kvadratı. Üstə gəlinsin 7. Bu da eləyəcək 15 bölünsün 25-dən 5 çıxar. Yəni müsbət -5 üstə gəl 7. Kəsrin ən böyük qiymət alması üçün məxrəc ən kiçik olmalıdır. Mən ən kiçik -5-i götürəcəyəm. 15 bölünsün -5 üstə gəl 7. 15-i də 2-yə bölsəm neçə edir gənclər? 7,5. Amma 23 nömrəli sual artıq qəşəng sualdır. Yazacağım 2 dənə sinus kvadratı alfa. Üstə gəlinsin 10 dənə kosinus kvadratı alfa. 6 dənə sinus alfa. Biz hərəsinin yerinə keyfimiz istəyən kimi 0, -1 qoya bilmərik. Fikir versəz, çünki hamısı alfalardan danışır. Ona görə mən neyniyim? Parçalayım yazım mı? Birincinin kvadratı bəli, ödəyilmiş. Bax, 2 dənə sinus kvadratını belə yazım. Sinus kvadratı alfa üstə gəl sinus kvadratı alfa. 10 dənə kosinus kvadratını belə yazıram. Kosinus kvadratı alfa üstə gəl 9 dənə kosinus kvadratı alfa. Üstə gəlinsin 6 dənə sinus alfa kosinus alfa. Uşaqlar, bu sinus kvadratı alfa üstə gəl kosinus kvadratı alfa 1-dir. Bu və bu. Düsturdur. Hansı düsturdur müəllimə? Sinus alfa üstə gəlinsin 3 dənə kosinus alfanın kvadratı. Birincinin kvadratı, ikincinin kvadratı, birinci və ikinci hasilinin iki misli. Aldım mı bunu? Aldım. Deməli, bu ifadənin də ən böyük və ən kiçik qiyməti alfalar eyni olduğuna görə yenə əmsalların kvadratları cəmi. Plus minus kökün altında 1-in kvadratı üstə gəlinsin 3-ün kvadratı. Amma üstündə bir dənə kvadrat olduğuna görə bir dənə kvadrat yazıram. Bu da plus minus. Burada mənfinin də kvadratı müsbət olduğuna görə, yəni bu itdi. Kökün altında 10-un kvadratı 10 eləyər. Bir dəfə 10 üstə gəl 1, 11 eləyər. Bir dəfə də -9 eləyər. Bizdən də ən böyük qiymətini soruşur. Cavab eləyəcək 11. Ağlı sualdır. Qəşəng sualdır gənclər. Gələk növbəti suala. Növbəti sual elə bu sualdandır da, düzdürmü? Bəli. 2 dənə kosinus kvadratı, elə bundan da uşaqlar, onu özünüz yazarsınız. 25 nömrəlini mən yazım. 25-də nə deyilir? Bax, 2 minus kosinus kvadratı alfa minus kosinus üstü 4 alfa. 1 üstə gəlinsin kotangens kvadratı alfa. Yenə vahid funksiyaya gətirməliyəm. Mən bu 2-ni 1 üstə gəlinsin 1 kimi parçalayıram. Minus kosinus kvadratı minus kosinus üstü 4 alfa. 1 üstə gəl kotangens kvadratı özü 1 bölünsün sinus kvadratı alfa deməkdir təbii ki. Mən də buradan nə görürəm? Bu 1 getdi istənilən hasilə vuranda hasilin özü alınır. Bu 1 minus kosinus kvadratı alfa ilə işim yoxdur mənim. 1 minus kosinus üstü 4 alfanı isə uşaqlar mən belə yazıram. 1 minus kosinus kvadratı alfa 1 üstə gəlinsin kosinus kvadratı alfa. Bax, bunların ikisini. Muxtasar vurma düsturu kimi açdım. Gördüm ki, kosinus kvadratından da asılıdır. Ona görə məxrəci də belə yazıram. 1 çıx kosinus kvadratı alfa. Oldu vahid funksiya, hamısı kosinus kvadratı. Kvadrat olduğuna görə ən kiçik qiymət deyir, gətir yerlərinə 0 qoy.
1-dən 0 çıxsam 1, üstə gəl. 1-i 1-ə vursam 1, bölünsün 1. 2-ni 1-ə bölüb cavab alacağım 2. Gəlirəm 26 nömrəli suala. 26-da nə deyilir? O 26, bəli. 26 mənim dediyim bayaqki üsulla həll olunur. Bəlkə 24 fərqli üsulla həll olunur. Sinus kvadratını, kosinus kvadratını parçalasam, sinusu da parçalasam. 26 mənim dediyim bayaqki üsuldur. Mən bunu yazacağım 9 dənə kosinus kvadratı alfa, üstə gəl kosinus kvadratı alfa, çıx 6 dənə sinus alfa, kosinus alfa, üstə gəl sinus kvadratı alfa, üstə gəl sinus kvadratı alfa, üstə gəl 4. Bu altından xətt çəkdiyim ifadə düsturdur. Daha doğrusu bu. Kosinus kvadratı, sinus kvadratı 1'dir. O bayaqki dediyimlə yazırsınız. Gəlin onda 24'ü yazım mən. 24'e baxın. 2 dənə kosinus kvadratı alfa, 6 dənə sinus kvadratı alfa üstə gəl. 6 dənə sinus alfa, kosinus alfa. Bu fərqlidir. Çünki bunu tam kvadrata gətirmək olmur. Burada çünki mənfi var. Fikir verin. Ona görə dərəcənin aşağı salma düsturlarını bilirik. Dərəcənin aşağı salma düsturlarını tətbiq eləmək lazımdır. O da nədir? Sinus kvadratı alfa bərabərdir 1 minus kosinus 2 alfa bölü 2. Eyni qayda ilə kosinus kvadratı alfa bərabərdir 1 üstə gəl kosinus 2 alfa bölü 2. Mən bunları tətbiq edəcəyəm bura. Yazacağım. 2 vurulsun kosinus kvadratının yerinə 1 üstə gəl kosinus 2 alfa bölü 2. Çıx 6 dənə 1 çıxılsın kosinus 2 alfa bölü 2. Üstə gəl bu 6'nı yazacağım. 3 vurulsun 2 vurulsun sinus alfa kosinus alfa. Bu şakir deyəcək müəllimə bu 2'lər getdi. 1 üstə gəl kosinus 2 alfa qaldı. Şakir deyər müəllimə bu 6'nı 2'yə bölüb 3 yazaram. Yerində qalar 1 minus kosinus 2 alfa. Bu üçünün işim yoxdur. Şagird deyər müəllimə 2 dənə sinus alfa kosinus alfanın yerinə sinus 2 alfa yazaram. O da bərabərdir uşaqlar. 1 üstə gəl kosinus 2 alfa çıx. 3 üstə gəl 3 dənə kosinus 2 alfa. Üstə gəlinsin 3 dənə sinus 2 alfa. O da bərabərdir. Kosinus 2 alfanın üstünə 3 dənə sinus 2 alfa, 3 dənə kosinus 2 alfa gəlsəm 4 dənə kosinus 2 alfa. Üstə gəlinsin 3 dənə sinus 2 alfa. 1'dən də 3 çıxıb minus 2 yazaram. A sinus kx üstə gəl b kosinus kx funksiyasının açılışı deyil. 4'ün kvadratı üstə gəl 3'ün kvadratı çıx 2. Plus minus 5 eləyər çıx 2. Ən böyük soruşur, ən kiçik soruşur. Ən böyük qiymətini tapın. 5 çıx 2. Ən böyük qiyməti 3 eləyər, ən kiçik qiyməti mənfi 7. Bizdən onsuz da cavab 3 istəyirdi. Qəşəng sualdır, maraqlı sualdır. 27 nömrəli sual. Fx funksiyası da bundan neçə dəfə danışdım. Yəqin mən sualı yaza-yaza özünüz də şifahi cavab verə bilərsiniz, ümid edirəm. Qiymətlər çoxluğuna daxil olan tam ədədlərin sayından danışır. Uşaqlar, yenə bu ifadənin ən böyük və ən kiçik qiyməti plus minus kökün altında 5'in kvadratı üstə gəlinsin 12'nin kvadratıdır. Yəni bu da plus minus 13 eləyəcək. Mənim qiymətlər çoxluğuma daxil olan ən böyük və ən kiçik qiymət 13'dən 4 çıxıb kökün altında 9 yazaram. Mənfi 13'dən 4 çıxıb kökün altında mənfi 17 yaza bilmərəm. Düzdürmü? Kökün altında mənfi təyin olunmayıb. Ona görə mən bunu yazacağım. 0'dan gəlib kökün altında 9'da durmalıdır. Ona görə kökün altında 9'dan da neçə çıxacaq? 3, 0, 1, 2, 3. 4'dən qiymət daxil olacaq. Və yaxud 28 nömrəli sualda. Ən böyük və ən kiçik qiymət tangens x üstə gəlinsin kotangens x bir-birlərinə tərs funksiyalardır. Və bunları koşu bərabərsizliyinə görə mənfi özü bucağı da verib ki, pi ilə 3 pi bölünsün 2. Bucaq 3-cü rübdədirsə, hər ikisi müsbətdir. Hər ikisi müsbətdirsə, əgər x müsbət idisə, mənim qiymətlər çoxluğum 2-dən müsbət sonsuzluğa idi. Əgər x mənfi idisə, mənim qiymətlər çoxluğum mənfi sonsuzluqdan mənfi 2-yə idi. Deməli, bizdə mənfi müsbətdən danışdığına görə bunun minimum qiymətini 2 götürürəm. 2 üstə gəlinsin 7. Yəni, səndən də bunun ən kiçik qiymətini soruşacaq, ən böyük qiymətini soruşmayacaq. Ona görə cavab eləyəcək 3. Uşaqlar, gətirib bura bir dəfə maksimum qiymət deyilsə 1 yazaram. 2 dəfə 1, 2, 1 çıxaram. Maksimum qiyməti 1. Bir dəfə mənfi 1 yazaram. Mənfi 2 çıx 1. Mənfi 3 yazaram. Ən kiçik qiyməti. Yenə buna bir dəfə 1 qoyaram. Bir dəfə mənfi 1. Bir dəfə 0 qoyaram. Bir dəfə 1. Bunlar asan suallardır.
Heç birinin üstündə qalmıram. Mən gəlim burada açıq sualları eləyim. 33 nömrəli sualları. Fx bərabərdir 4 dənə sinus x üstə gəlinsin 3 dənə kosinus x. Olar mən bu sualda tangensin yerinə elə birbaşa sinus x bölünsün kosinus x yazım. Kosinuslar bir şərtlə ixtisar gedir ki, kosinus x 0 ola bilməz uşaqlar. Bundan bayaqlar elədim. İndi özünüz də eləməyə çalışın videonu saxlayıb. 4 dənə sinus x-in üzərinə 3 dənə sinus x gəlsəm 7 dənə sinus x eləyəcək. Bunun da ən böyük və ən kiçik qiyməti müsbət 1-dən mənfi 1-dir. Amma mən bayaqlar sizə dedim axı sinus kvadratı x üstə gəl kosinus kvadratı x 1-dir. Gətirib bu sinus yazdığa 1 ilə mənfi 1 verirsən, bu kosinus 0 eləyir. 7-ni 1-ə vurub 7, 7-ni mənfi 1-ə vurub mənfi 7. Mənim qiymətlər çoxluğum belədir, amma intervaldan danışacağım, parçadan yox. Ən böyük qiymətini 7 götürmürsən. Ən böyük qiymətini 7-ni almadığı üçün 6 götürəcəksən. Və yaxud 35 nömrəli sualda bu eləyəcək mənfi pi bölü 2 ilə 0, 4-cü rüb. 4-cü rübdə bu maksimum qiymətini, ən böyük qiymətini alır koşu bərabərsizliyinə görə. Baxın, burada yazmışam mənfi 2. Mənfi 2-ni 5-ə bölsəm mənfi 0,4 eləyər. Və yaxud 0-dan pi bölü 2. Bu 1-ci rübdür. 1-ci rübdə bu yazdıqların ikisi də müsbətdir. Yəni 2-dən başlayacaq bu. Minimum qiymət alacaq. Səndən maksimum qiymətini soruşa bilməz bunu. 2-ni 10-a bölsən 0,2. 37 nömrəli sual bloka düşmüşdü. Bilirikdə trigonometriya elə bir mövzudur ki, bütün mövzulardan bir dənə sual düşür. İkisi ehtimal olunur ki, düşə də bilər. Amma bundan mütləq 2 dənə sual düşür. Bloka da bu sualı asan sual kimi salmışdılar. Həqiqətən də asandır, özünüz görəcəksiniz. Sinus pi-də öz adında qalır. 3-cü rübdə mənfidir. Kosinus 3 pi bölü 2-də sinusa çevrələnir. 4-cü rübdə müsbət idi. 6 dənə sinus kubu alfa uşaqlar üstə gəl 1. Bunlar gedər. 6 dənə sinus kubu alfa üstə gəl 1 qalar. Kubun da minimum qiyməti mənfi 1-dir. Maksimum qiyməti isə uçqam yazmadı. Bu mənfi 1, maksimum qiyməti müsbət 1. 6 vurulsun mənfi 1 üstə gəl 1. Neçə eləyir? Mənfi 5. 6 vur 1 üstə gəl 1. Bu da 7 eləyər. Ən böyük və ən kiçik qiymətin cəmin. Mənfi 5-in üstünə 7 gəlsəm 2 eləyəcək 38 nömrəli sualda. Özünüz yazarsınız. Bu mövzudan demək istədiklərim bu qədər. Növbəti dərslərdə görüşmək ümidi ilə özünüzə yaxşı baxın.